15-20 yaş cavanlaşmaq istəyirsiniz? Müasir kosmetologiya sizə üzü əməliyyatsız və təhlükəsiz cavanlaşdıran, təravətləndirən və gözəlləşdirən bir sıra prosedurlar təklif eləyir. Botoks Alın Baş arası Göz ətrafı və digər qırışların açılmasını təmin eləyir. Unutmayın, bu prosedurlar ancaq ixtisaslaşmış tibb müəssisələrində, həkim tərəfindən həyata keçirilməlidir. Bilmədən yol verilən kiçik səhv nəticəsində xoşa gəlməz hallar, ağırlaşmalar yarana bilər. İstifadə olunan preparatlar düzgün seçilməli və keyfiyyətli olmalıdır. Sağlamlığınızda və gözəlliyinizdə problem yaşamamaq üçün təcrübəli, savadlı estetik həkim seçin. Hamınıza sağlam, gözəllik arzulayırıq.